Sen bu zaman üzgün tutuyorum, ben size son veririm. Bizi kim yarattı? Hangisinin içerisinde anıtlıyorsa Allah. Bize kim rızı verir? Allah. Bize ümmatı kim verir? Ele insanlardan kim etme ümmetliğinde? 120 ağırlığında idmansı ümmatı yoktu benim kardeşlerim. Dedenin ruhu Allah'tı. Kim bizi bu dünyadan atarsa? Allah. Dededen bizi kim verir dedeni? Allah. Bunu terk etmek lazımdı. Bizi sorgu sorma kimse getirir. Allah adil üniversitede imtihan edenler dededen kapıdan sınırdan ikimiz kararlı kitleyecek imtihan edecek. Bir mecessiz düşünmüşsünüz orada biz ne cezava vereceğiz? Namaz kılmanlar fikirleşsin içine ne diyeceğim? Allah şerif koşanlar fikirleşsin içine ben ne diyeceğim? Ne zaman vereceğim? Oradaki melekler tanışa, konuşa, bakmır, dostlar hiç mi bakmır benim kardeşlerim? Yaş geliyim, ömür geliyim. Allah bereket versin bu şunu. Şairin bir sözü var. Dünya faaline sevindir demenin gelenlerden derdi çoktur gelenin. İnsan olup insanlığa dedenin bu dünyada hoş sedası varmış. Benim kardeşlerim gelin Allah'a eğlenin. Adillerine bildiğim şey eğer hükümdarlar bizim gelgimizdeki o sakinliği, o sevinci bilse bize muharebe iman ederdiler. Bilirsiniz hoş derdiler dediğim bak bu gelgi sakinliğinde. İnsanlarla milyonlarla yatabilir. Korkudan, heyecandan. İkinci sağlamlık sonra ruhsuzdur. Allah bizim ruhsuzu yazdı. Bu dünyaya gelenler ruhsuzu yazdı. Hoşmak verme olmamızı yazdı. Açan ömrünüzü tamamlayacak, onu yazıp rahat olmayın benim kardeşlerim. Kimler ki namaz kılmır, kimler ki Allah'ı tanrı kardeşlere yakınlaşın, öğrenin, eğilmişsek. İslam elimlerin başıdır. İslam elimlerin başıdır. Bazen böyle dünyaya da dünya verilir bu dünya için. Kimlerdi, etkabı, matematik, riyasiyat, coğrafya, biyoloji, diğer kentlerdi, paritoloji, bu özü için. 30 yıl 40 yıl istifade etsek etti. İslam edin öğrenmenin kardeşler. Şair bilir ki, Allah yaranmayıp bir yaradan. Sen ona sende düşmezsen daha. Çetinlik olsa da bir imtihandır. Şükür eylesen kadir Allah. Gerek hakkı duysun, hak olsun öne. Emelin için nimet verendir Allah. Son nefeste bize nesil olaydı. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Kardeşimizin sizlere sözü mehrem verin. Mehrem verin. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Mən də qardaşımızı təbrik edirəm, bəyək qardaşların etdikləri təbriklərə qoşuluram və Allah Rasulunun sallallahu aleyhi və səlləmin öz yeni evlənən səhabələri üçün etdiyi duanı bəyimiz üçün edirəm. Bərakallahu ləkə və bərakə aleykə və cəmi'ə beynəkumə fil xayr. Allah sənə bərəkət versin, bərəkəti sənin üzərindən yağdırsın və sizləri xeyir üzərində cəm etsin. Və Allah subhanahu ta'ala bu ailəyə xoşbəxt həyat və salih zürriyyət, salih evladlar nəsib etsin. Və qardaşlarıma da məclis əhlinə də xatırlatma olaraq, xoşbəxt bir həyat haqqında, xoşbəxt bir həyat, hansı ki, yer üzərində hər bir insan, bütün insan, istəyir müsəlman olsun, istər müsəlman olmasın, hamı xoşbəxt bir həyat yaşamaq istəyir. Hər bir kəs xoşbəxt bir həyat yaşamaq istəyir. Hətta müsəlman olmayanlardan biri olur, yəni Amerikada universitetlərdə biri olur, nəfs alimlərindən biri olur. Və təzə universitetdə təzə başlayır oxumağa. Və o xoşbəxtlik üçün belə bir cədvəl yazır və onu özlərindən daha böyülən böyük bir professora, yəni qocaman bir professora təqdim edir. Yəni həmin cədvəldə yazır ki, insanın xoşbəxt olması üçün vəzifəsi olmalıdır. Kariyerəsi olmalıdır, yəni sağlam olmalıdır və müəyyən pul olmalıdır. Və bu cədvəli həmin o professora təqdim edir. Yəni insan xoşbəxt olmaq üçün bunlar olmalıdır onda. Və həmin o qocaman professor da onun bu cədvəlinin üstündən iki xətt çəkir. İki xətt çəkir, deyir ki, bunların heç biri xoşbəxtlik səbəbi deyil. İnsanın xoşbəxt olmasının səbəbi onun qəlbinin rahat olmasıdır. İnsanın xoşbəxt olmasının səbəbi onun qəlbinin rahat olmasıdır. Və Allah Subhanahu wa Taala da Uca Rəbbimiz bizə göndərdiyi şərəfli kitabda Quran-Kərimdə buyurur ki:
مَنْ عَمِلَ صَالِحًا مِنْ ذَكَرٍ اَوْ اُنْثَى وَهُوَ مُؤْمِنٌ فَلَنُحْيِيَنَّهُ حَيَاةً طَيِّبَةً. Mümin olarak, mümin olarak yaxşı işler gören kişi ve kadınlara biz hoş hayat nasip edeceğiz. Mümin olarak salih emeller işleyen kişilere ve kadınlara biz hoş hayat nasip edeceğiz. Ve hemen o cavan tələbe deyir ki, ben hemen o kocaman alimle razılaşmadım. Dedim ki, ne danışırsan, sen kocaman yaşlı kişisin, sen bu cədvəli təqdim edirəm, deyirsən ki, yox, bunlar deyil. Ve deyir, artık hemen söhbətin üstündən 20'den çox il keçib. Hemen o cavan özü artık, ne deyir, təcrübə toplayıb, artık kocamanlaşıb, artık müəyyən bir səviyyə çatıb. Ve deyir, indi həmin o qocaman alimin, profesorun sözünü başa düşürəm ki, həqiqətən də xoşbəxtlik nə pulda, nə malda, nə vəzifədə bunların heç birində deyil. Həqiqətən insanın xoşbəxt olması onun qəlbinin rahat olmasındadır. İnsanın xoşbəxt olması onun qəlbinin rahat olmasındadır. Bu ayədə də keçdiyi kimi, həqiqətən xoşbəxt kəs o olur ki, Allaha iman gətirir və salih əməllər işləyir. Kişi və qadın olaraq Allaha iman gətirir və salih əməllər işləyir. Və həmin kəsin qəlbi həqiqətən nə olur? Rahat olur və o kəs xoşbəxt olur. O kəs xoşbəxt olur. Və ən birinci salih əməllərin ən başında da nə gəlir, qardaşlar? Salih əməllərin ən başında, ən üstünü, ən birincisi insan onu yaradan Allah Subhanahu ve Taala'nı tanımalı və öz ibadətlərində Allaha heç bir şey şərik qoşmamalıdır. Hansı ki bizim məhz yaradılış məqsədimiz budur. Bax təsəvvür edin, bax gözümüzün qabağında, yəni bax stollar düzəldilib, müəyyən əşyalar düzəldilib, bunların hamısının məqsədi var, düzəlmə məqsədi var. Məsələn, stullar düzəldim nə üçün? Üzərində oturulmaq üçün. Əgər bir insanın yaradılma səbəbi yoxdursa, bu deməkdir ki, insanın stul qədər dəyəri yoxdur. Yəni, insan varlıqların, yəni yaradılmışların ən üstünüdür. Və onun üçün də həmin insanın da bir yaradılma səbəbi var. Və Allah Subhanahu Taala onun yaradılma səbəbin, bizim yaradılma səbəbimizi Quran-ı Kerimdə Əz-Zariyyat Sürəsinin 56-cı ayəsində buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ. Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Yəni bizim yaranma səbəbimiz aləmlərin Rəbbi olan Allah Subhanahu ve Taala'ya ibadətdir. Allah Subhanahu ve Taala'ya ibadətdir. Və Allah Subhanahu ve Taala bunun müqabilində bizə elə nimətlər vəd eləyir ki, onu ağıllar dərk etməz və heç bir göz də onu görməmişdir. Və heç bir kəsin də nəfsinə o düşməmişdir. Hansı ki, Allah Rasulunun, Peyğəmbərimizin, Muhammed sallallahu aleyhi və səlləmin bizə olan ilk nəsihəti, bizə olan tövsiyəsi, nəsihəti həmin bu tövhiddir, yəni Allaha heç bir şey şərik qoşmamaqdır. Dedi ki, İbn-i Məsud radiyallahu anhu deyir ki, Mən əradə ən yandıra ilə vasiyyəti Muhammedin sallallahu aleyhi və səlləm التي عليها خاتمه فليقرا قل تعالوا اتل ما حرم ربكم عليكم الا تشركوا به شيئا. İbn Məsud radiyallahu anhu deyir ki, kim peyğəmbərin Muhammed sallallahu aleyhi ve sellemin üzərində möhrü olan vəsiyyətin görmək istəsə, yəni sanki Allah Rasulu bunu bizə bir vəsiyyət olaraq buraxmışdır. Qoydur Allahın bu ayələrini oxusun. Gəlin, Rəbbinizin sizə nələri haram etdiyini öyrədim. Allaha ibadət edin, ona heç bir şey şərik qoşmayın. Allaha ibadət edin, ona heç bir şey şərik qoşmayın. Və hansı ki, bu bizim üzərimizə ən birinci haqdır. Bu bizim üzərimizdə olan ən birinci haqdır. Necə ki, Muaz ibn Cəbəl radiyallahu anhu deyir ki, bir gün Allah Rasulü ilə sallallahu aleyhi və səlləmin tərkində uzun qulağın üzərində idi. Və Allah Rasulü sallallahu aleyhi və sellem buyurdu ki, Ya Muaz, ətədri mə haqqullahi aləl ibadə və mə haqqul ibadə aləllah? Qultu Allahu və Rasuluhu ələm. Qalə fə innə haqqallahi aləl ibadə ən yə'buduhu və la yüşriku bihi şeyə və haqqul ibadə aləllahi əllə yüəzzibə mən la yüşriku bihi şeyə. Dedim, Allah Rasulü Muaz ibn Cəbəl radiyallahu anhu deyir ki, Ey Muaz, Allahın qulları üzərində
Və qulların da Allah üzərində olan haqqı nədir bilirsənmi? Dedim, Allah və Rasulü daha yaxşı bilir. Və Allah Rasulü sallallahu aleyhi və sallam dedi ki, Allahın qullar üzərində olan haqqı ona ibadət etsinlər və ona heç bir şey şərik qoşmasınlar. Və qulların da Allah üzərində haqqı odur ki, ona şərik qoşmayanları cəhənnəmə salmasın, yəni cənnətə salsın, yəni onları oda salmasın. Yəni Allaha şərik qoşmayanları oda salmasın. Bu da yəni Allahın öz üzərinə götürdüyü haqqdır. Hansı ki, Allah Subhanahu taala özü istədiyi şeyi özünə vacib eləyə bilər. Və həmçinin Allah Subhanahu taala öz peyğəmbərlərinə bu əmri xatırladır. وَلَقَدْ اُوْحِيَ اِلَيْكَ وَاِلَّا الَّذ۪ينَ مِنْ قَبْلِكَ لَاِنْ اَشْرَقْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Biz sənə və səndən öncəki peyğəmbərlərə belə vəhy etdik ki, əgər şirk qoşsan, sənin bütün əməllərin puç olar. Əgər şirk qoşsan, sənin bütün əməllərin puç olar. Və ahirətdə ziyana uğrayanlardan olarsan. Hansı ki, Allah Subhanahu taala bunu öz peyğəmbərlərinə, öz ən sevimli peyğəmbərinə xatırladır ki, yəni biz insanlar bundan ibrət götürək. Biz insanlar bundan ibrət götürək ki, və etdiyimiz ibadətləri hər hansısa bir dağa, daşa, dəmirə, ağaca, övliyəyə, pirə görə yox, məhz yalnız və yalnız bizi yaradan, bizi ruziləndirən və bizə zürriyyət nəsib eləyən Allah Subhanahu taala xas eləyək. Və sonra Allah Subhanahu taala bizim üzərimizə vacib buyurduğu namaz. Allah Subhanahu taala 5 vaxt namazı bizim üzərimizə vacib buyurmuş. Necə ki hədisdə keçir ki Muaz ibn Cəbəl Allah Rasulundan sallallahu aleyhi və səlləmdən soruşur ki: "Ya Rasulullah, əxbirni bi amalin yudkhilani el-cənnə və yubə'idni anin-nar." Ey Allahın elçisi, mənə elə bir əməl haqqında xəbər ver ki, o məni cənnətə salsın və cəhənnəmdən uzaqlaşdırsın. Və Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, ən bildirsən, əzəmətli bir şey haqqında soruşdun, lakin bu Allahın asanlaşdırdığı kəslər üçün asandır. Ən birinci Allaha ibadət et və ona heç bir şey şərik qoşma. Ondan sonra namaz qıl. Oruç tut, zəkat ver, oruç tut və gücün çatdığı təqdirdə həccə get. Gücün çatdığı təqdirdə həccə get. Və yaxşı, Allah Subhanahu taala bunun müqabilində bizə nələr vəd edir? Və burada hər bir kəsə bir sual. Bizim hamımıza bir sual. Yəni bizim hamımızın hərənin özünə görə bir işi var. Hərənin özünə görə bir işi var. Fəhlənin fəhli işi var. Vəzifəlinin vəzifə işi var və hərə özünə görə bir iş sahibidir və müəyyən bir maaş sahibidir. Və hər birimizə bir sual verirəm ki, yəni insan gecəmizi gündüzümüzə qatıb işləyir. Zaten bu da bizdən nədir? Yəni ruzi qazanmaq yaxşı bir əməldir, gözəl bir əməldir və insanın ailəsini saxlaması üçün tələb olunan bir əməldir. Və biz oturaq fikirləşək. Yəni həmin o qazandığımız ruzi ki var, qazandığımız pullar ki var, məbləğ ki var, onun müqabilində biz nəyə nail ola bilərik? Həmin o məbləğin, həmin o pulların müqabilində yəni biz axı nəyi əldə edə bilərik? Yəni uzaq başı, yəni müəyyən bir neçə mülkün sahibi ola bilərik, bir neçə mini ala bilərik, müəyyən bir, yəni müəyyən bir bu dünyadan müəyyən bir pay, müəyyən bir pay. Yəni bu dünyanın bütün yer kürəsinin sahibi ola biləcək bir insan varmı? Bütün yer kürəsinin sahibi ola biləcək bir insan varmı? Yoxdur. Əvvəldən olmayıb, nə də sona qədər olmayacaq. Yəni, bütün dünyanın sahibi olacaq bir insan və yaxud da bütün dünyanın sahibi olmağı qazandıracaq bir iş, bir vəzifə yoxdur. Lakin Allah Rasulü sallallahu aleyhi və səlləm bizə nə vəd edir? Yəni, insan bütün gecəsin gündüzünə qatsa da bu dünyanın sahibi ola bilməz, bu dünyanı əldə edə bilməz. Amma Allah subhanahu wa ta'ala bizə az bir əməlin, Allaha şərik qoşma və 5 vaxt namaz, oruc, imkan varsa zəkat və həccə getmək. Bunun müqabilində bizə cənnəti vəd edir. Yaxşı, cənnət nədir, qardaşlar? Cənnət Allah Rasulü sallallahu aleyhi və səlləm bizə vəsf edir. Təsəvvürün, bu yer kürəsində bax, yer kürəsində nə qədər mal-mülk var, hə? Təbii sərvətlər, nə bilim, qızıl mədənləri, nələr, nələr, nələr.
Ama bunun hamısı Allah Resulü sallallahu aleyhi ve sellem diyor ki sizlerden birinin cennetteki kırmancının izi, kırmanc bilirik de, yani kırmanc atı çapanda istifadə olunan alet. Həmin o kırmancının izi dünya ve onun içindekilerden daha xeyirlidir. Təsəvvür et, Subhanallah, cennetteki kırmancın, bir dənə kırmancın izi bütün bu dünya ve onun içindekilerden daha xeyirlidirsə, bəs cennetin özü necə, Subhanallah? Məyər onun üçün, həmin o cennet üçün çalışmağa dəyməz mi? Nə tələb olunur bizdən? Az bir əməl, gündə 5 vaxt namaz. Gündə 5 vaxt namaz insanın ən çox alsa 2 saat yarımın vaxtı alar. 2 saat yarımın, yəni hər namaza dəst namazı, sünnəsi, yəni qarşıq hesablasaq 2 saat yarım vaxtını alar insan. Həmin o əməlin müqabilində Allah Subhanahu Taala sənə elə nemətlər vəd edir ki, cənnətdə bir kərpici gümüşdən, bir kərpici qızıldan evlər vəd edir. Yəni bu dünyada onu qazanmaq hansı bir insanın hünərindədir? Yəni bir kərpici gümüşdən, bir kərpici qızıldan evlər tikmək hansı bir insanın hünərindədir? Heç bir insanın. Lakin az bir əməlin müqabilində 5 vaxt namaz, Allaha şərik qoşmamaq, 5 vaxt namaz, oruç tutmaq və əgər imkan varsa zəkat vermək və həccə getmək, bunun müqabilində Allah Subhanahu ve Taala sənə cənnətdə elə bir nemətlər vəd edir ki, gözlər onu görməmiş və heç bir insanın nəfsində də bu düşməmiş. Məyər bunun üçün çalışmağa dəyməz mi? Ya ağsaqqal da qabaqda xatırlatdı ən birinci, hansı ki, Allah Subhanahu ve Taala bizə göndərdiyi kitab, Quran-Kərim, açıb oxuyuruq mu? Allah Ömər ibn Xattab radiyallahu anhu deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, يَرْفَعِلَّهُ بِهَذَا الْكِتَابِ اَقْوَامًا وَيَضَعُ بِهِ الْآخَرِينَ Allah bu kitabla, yani Quran-Kerimle gövümler var ki onları ucaldır ve gövümler de var ki onları alçaldır. Ve biz baxaq, yani görək, yani bizim Quran-Kerimle olan halımız necədir? Quran-Kerimle bizim halımız necədir? Alemlerin Rəbbi olan Allah Subhanahu Taala bizə göndərdiyi bu kitabla bizim halımız necədir? Açıb oxuyuruq mu? Rəbbimiz bu kitabda bizə nələri demək istəyir, nələri göndərib, bizdən nələri tələb edir, bizə nələri qadağan edir, biz bunlara fikir veririk mi, açıb oxuyuruq mu? Yoxsa elə parçaya büküb, yəni müəyyən bir rəfdə qoyub saxlamışıq mı? Və yenə Allah daha doğrusu bilir, Allah Subhanahu Taala istəyirəm ki, bu məclisi mübarək etsin və bütün xeyirləri, dünya və ahirət xeyirləri yeni evlənənlərə versin və Allah Subhanahu Taala onları dünyada da ahirətdə də xeyir üzərində cəm etsin. Və Allah daha doğrusunu bilir. Subhanakallahumma wa bihamdika ashhadu an la ilaha illa ent astaghfiruka wa atubu ilayk. Allah Nəbisi sallallahu aleyhi ve sellem buyurur ki, evlilik mənim sünnəmdir. Kim ondan üz döndərərsə, mənim sünnəmdən üz döndərmiş olur. Və həmçinin evlilik, ailə həyatı qurmaq, insan ailə həyatı qurmaqla bir çox xeyirlərə nail olur. Və çünki ailə həyatı qurmaq peyğəmbərlərin belə yoludur. Allah Teala Quranda buyurur ki, وَلَقَدْ أَرْسَلْنَا رُسُلًا مِّنْ قَبْلِكَ وَجَعَلْنَا لَهُمْ أَزْوَاجًا وَزُرِّيَّ Biz səndən əvvəl göndərilmiş bütün peyğəmbərlərə zövcələr və zürriyyət verdik. Həmçinin ailə həyatı qurmaq, insan ailə həyatı qurmaqla dininin yarısını tamamlamış olur. Allah Nəbisi sallallahu aleyhi ve sellem buyurur ki, اِذَا تَزَوَّجَ الْعَبْدُ فَقَدْ اِسْتَقْمَلَ نِصْفُ الدِّينِ Qul evlənəndə dininin yarısını tamamlayır. Qalan yarısını da deyir, Allahdan qorxsun. Ona görə evlilikdə bir çox xeyirlər var. Və həmçinin ailə həyatı qurmaq saadətdən sayılır. Xoşbəxtlikdən sayılır. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Allah kimə salih qadınla evlənməyinə ruziləndirərsə, o insan dininin yarısını tamamlayar. Və həmçinin ailə həyatı qurmaq, salih qadınla ailə həyatı qurmaq da özü bir saadətdir. Allah Resulü buyurur ki, 4 şey saadətdən sayılır. 4 şey. İnsanın yaxşı qonşusu, geniş evi, rahat miniyi,
ve salih kadınla aile kurması. Ona göre evlilik hayatının insan hayatında çok büyük təsirleri var ve insan aile kuranda artık məsuliyyət taşıyır ve kıyamet günü ailesine göre Allah subhanahu teala karşısında cevap verecek. Allah nefsi buyurur ki kullukum ra'in ve kullukum mes'ulina an ra'iyyatihi. Sizin her biriniz başçısınız. Her bir başçı öz rəiyyətindən soruşulacaq ve her bir kişi öz ailesine göre cevap verecek, evlatlarına göre. Ona göre insan aile quranda artık bunun məsuliyyətini dərkələməlidir ve bilməlidir ki sen aile qurarkən artık bunun məsuliyyətini bilməlisən ve bu məsuliyyətlə yüklənirsən ve qiyamət günü buna göre cevap verəcəksən. Məhz o cəhətdən də insan çalışmalıdır ki məhz evlilik ailə həyatı quranda da evlənəndə də öz ailəsi ilə Allahın elçisinin istədiyinə kimi davransın və Rasulunun və Allahın istədiyi kimi davransın. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki sizdən heç kim kamil iman gətirmiş olmaz, hətta onun nəfs istəkləri mənim gətirdiyim şəriətə tabi olmayınca. Ona görə insanın nəfs istəkləri belə bu şəriətə tabi olmalıdır. Bu dinə tabi olmalıdır. Həmçinin qardaşlar, Ömər bin Xattabın bir sözünü xatırlatmaq istəyirəm. Ömər qardaşımız çox mühüm bir məsələyə toxundu. Və bugün Qüdsdə, Fələstində müsəlmanlar zülmə məruz qalıblar. Və işğal altındadırlar. Və körpə-körpə uşaqlar, qadınlar haqsız yer öldürülürlər. Ömər ibn Xattab öz zamanında belə bir söz deyir. Və deyir ki, biz Allahın İslamla izzətləndirdiyi bir qövmük. Əgər kim izzəti İslamdan qeyri yerdə axtararsa, zəlil olar. Və bu Ömər ibn Xattabın həmin dövrdə 14 əsr bundan qabaq dediyi sözdür. Amma bugün biz baxsaq, qardaşlar, bugün biz əgər o izzəti qazanmaq istəyiriksə, Allah Tealanın bizi izzətləndirməsini istəyiriksə, gələ Allah Tealanın dininə təslim olaq, dininə tabi olaq, halalı halal sayaq, haramı haram sayaq, haramlara qarşı səhlənkarlıqla yanaşmayaq. Və bugün biz öz təslimiyyətimizlə sahabədən təslimiyyəti müqayisə eləsək, bərbat gündür bizim halımız. Bugün insanlar məlumat əldə eləmək üçün bəzi şeylər oxuyurlar, öyrənirlər. Əməl eləmək üçün deyil. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem zamanında sahabələr əməl üçün öyrənərdilər Qur'an-ı Kerimi və hədisləri. Əməl üçün, məlumat üçün deyil. Ona görə izzət bu dinə tabi olmaqdadır. Allahın dininə çağrılmaqdadır. Qur'an və sünniyə tabi olmaqdadır. Allah Teala buyurur ki, Qur'an-ı Kerimdə فَاِنَّ الْاِزَّتِ لِلَّهِ جَمِيًا. Bütün izzət Allah'a məxsusdur. Allah Teala da onun kitabına və Peyğəmbərinin sünnəsinə sarılanlara verəcək. Allah Teala da istəyir ki, Allah Teala bütün müsəlman ümmətini izzətləndirsin. Dünyanın hər yerində olursa. Və bütün müsəlmanlara izzət versin və onları kafirlərin zülmündən qorusun və müsəlmanlara yardım etsin. Allah qardaşının evliliyini də izdivacını mübarək etsin. Allah bərəkət versin. Allah Azze ve Celle bu torpaqları bizlərə qaytarmaqla bizləri izzətli etmişdir. Və bizlər o torpaqları Allahın adı ilə almışıq. Allahı xatırlayaraq almışıq. Allah Azze ve Celle'ni sənan edərək almışıq. Allah Azze ve Celle'yə müvahid olaraq ibadət edərək almışıq. Bu əzəmətli nimətdir. Bu nimətlərə görə Rəbbimiz olan Allah'a həmd edirik və onu daim xatırlayırıq. Hər zaman onu xatırlamalıyıq. Hər bir şəxs onu xatırlamaqla qəlbin rahatlatmalıdır. Çünki Allahı hər an zikr etməlisən. Allah Azze ve Celle buyurur ki, ey iman gətirənlər, Allahı çox xatırlayın. Bizlər yatanda, duranda, evə daxil olanda, evdən çıxanda, namaz qılanda, namazlardan sonra hər halımızda Allah Azze ve Celle'ni xatırlayırıq. Çünki onu xatırlamaqla qəlbimiz rahatlayır, qəlbimiz mutmain olur. Onu xatırlamaqla
biz xoşbaxt oluruq onu xatırlamaqla, həmçində ailəmiz xoşbaxt olur onu xatırlamaqla, evlərimizdə xeyir, bərəkət olur, cəmaatımızda xeyir, bərəkət olur. Onun adı harda xatırlanarsa, orada bərəkət olar, xeyir olar. Və bu məclisi təşkil edən qardaşımıza təşəkkür edirik ki, bu şəraiti yaradmışdır. Onu Allah Azze ve Celle'nin Allah Azze ve Celle'nin adını xatırlatmaq üçün və qalib qardaşımıza təşəkkür edirik bu məclisi qurduğu üçün. O, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətin yerinə yetirir və bu, elhamdülillah, ən izzətli kişinin, ən şərəfli Peyğəmbərin Muhammed sallallahu aleyhi və səlləmin sünnətidir. O da sahabələr üçün belə toy məclisləri təşkil edərdi, halal süfrələr açardı, müsəlmanlar üçün qonaqlıq verərdi. Və bu, elhamdülillah, bizim üçün bir fəxirdir ki, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləmin sünnətin yerinə yetirdik. Və sonda yenə də qardaşımızı təbrik edirəm. Və Allah Azze və Celle hər birinizdən razı olsun. Allah sizlərə bərəkət versin. Sübhanəkallahu bihamdik. Əşhədu ən lə iləhə illə əntə. Əstəğfirukə və ətubu ilayk.